Salam aziz dinləyicilər, bugünkü dərsimiz sinüs mətəlimi, kosinüs mətəlimidir. Əvvəlcə baxaq ilk məsələmizə. İlk məsələmizə deməli, üç bucaq veribdir. Bucaqlarını veribdir. Deməli, 30 dərəcə və 45 dərəcə. Deməli, ABC üç bucağında bucaq C 30 dərəcə, bucaq B 45 dərəcə, AB adlandıraq. A, B, C. Deməli, AB 4 kök altı 2 və AC-ni soruşur. AC haradadır? Bax burada. Deməli, sinuslar teoreminə görə X-in, yəni AC parçasının deməli, sinus 45 dərəcə nisbəti, sinus 45 dərəcə bərabərdir AB parçasının, yəni 4 kök altı 2-nin deməli, sinus 30 dərəcə nisbəti, sinus 30 dərəcə nisbəti. İndi bu məsələni həll edərkən, deməli, x bölək, kök altı 2 bölək 2 alırdı da, sinus 45 dərəcədə. Bərabərdir, 4 kök altı 2 bölək, sinus 30-da da 2-də 1 alırdı. Hər tərəfini vurduq 2-yə, 2-də qısar getdi. İndi, buradan da x bərabərdir, deməli, x-i 1-ə vuran belə x-i edir. X bərabərdir 4 kök altı 2 vuraq kök altı 2. O da bərabərdir 4 vuraq 2. O da bərabərdir 8-ə. Yəni cavabımız AC parçası bərabərdir 8. Və cavabımız B bəndir. Birinci sualın cavabı B. Keçir indi növbəti suala. Növbəti sual ikinci suala nəzər yetirək. İkinci sualda deyir ki, ABC üç bucağın tərəfləri hər hansı özümüzdən üç bucaq çəkək. A, B, C. Deyir ki, ABC üç bucağının BC bərabərdir 5. Üç bucağının tərəfləri BC bərabərdir 5. Bax, bura 5. AC 6. Bura 6. Və AB 8. AB də olsun 8. Santimetr olarsa A bucağının kosinusunu soruşur. A bucağının kosinusuna da alfa deyək. Alfanı tapaq. Təbii ki, kosinusunu. Yəni, kosinus bucaq A bərabərdir sual. Bunu kosinuslar teoreminə görə BC-nin kvadratı BC-nin kvadratı bərabər idi nəyə? AB-nin kvadratı üstə gələk AC-nin kvadratı çıxar 2 vuraq, AB vuraq, AC vuraq, kosinus, bucaq, A. İndi buradan kosinus, bucaq, A-nı tapsaq, nə yazmalıydik? AB-nin kvadratı, üstə gələk AC-nin kvadratı, çıxaq BC-nin kvadratı, bölək 2 vuraq, AB vuraq, AC. O da bərabərdir. AB-nin kvadratı. Nəyin kvadratıdır? 8-in kvadratı. Çıxar, üstə gələk. AC-nin kvadratı, yəni 6-nın kvadratı çıxar. Deməli, BC-nin kvadratı, yəni 5-in kvadratı. Bölək, 2 vuraq, AB-miz 8, AC-miz 6. O da bərabərdir. Deməli, 8-in kvadratı 64. Üstə gələk 36 çıxaq 25 bölək 2 dəfə 8-in 16. 16 vuraq 6. O da bərabərdir. 100 edir. 100-dən 25 çıxanda 75. 75-i bölərik 96-ya. 96-ya bölərkən 2-yə qısar eləsək 25 burada qalar. 2-yə qısar eləsək 32-də burada qalar. Deməli, 32-də 25 cavab Y bəndi. İndi, üçüncü sual eynidir. İndi keçirik dördüncü suala. Deməli, dördüncü sualda deyir ki, ABC üç bucağında hər hansı üç bucaq çəkək. Deməli, ABC. Bura olsun A, bura olsun B, bura olsun C.
Dördüncü sualda bir. A, B, C kuzağında bucak C 60 derece. Bak bura 60 derece. Sonra bucak B 45 derece. Bakın bura 45 derece. A, C köşesi 6. A, C köşesi 6. Ve A, B'ni soruşur. A, B, X. Ve bunu da tabii ki sinüsler teoremine göre işleyerek. Sinüsler teoremine göre bucağın karşısındaki tarafın yani x'in hemen bu can sinüsa nisbəti bərabərdir. Növbəti bu can qarşıdakı tərəfin, yəni kök çapda 6'nın hemen bu can sinüsuna nisbəti, yəni sinüs 45 dərəcə. İndi bunu həll edərkən x bölək kök çapda 3 bölək 2 o da bərabərdir. Kök çapda 6 bölək kök çapda 2 bölək 2. Yenə hər tərəfini ikiləri qısar edərik. Kök çapda 2 x bərabərdir. Kök çapda 3-ü de kök çapda 6'ya vuranda kök çapda 18. Buradan da x bərabərdir. Kök çapda 18'i bölərik kök çapda 2'ye. Bunu da bir kökün altında yazsa 2'de 18 ödeyecek kök çapda 9. Buradan da 3 çıkacak. Yani AB tarafımız alınacak 3. Ve bakacak cevabımız C bende. Dördüncü sualın cevabı C bəndir. İndi baxırıq altıncı suala. Beşinci sual eynidir. Altıncı sualda ABC üç bucağı verildi. Deməli, A bucağını 105 derece, B bucağını 45 derece, belə bir 150. Deməli, burada neçə qaldı? 30 derece. Və bura B deyib, bura da C və bizdən AC-ni soruşur. Bax buranı. Və buranı da kök çapda 2 verir. Təbii ki, buranı vermişdi, buranı vermişdi, buranı verməmişdi, buranı biz tapdıq. Can daxil bucaqların cəminə əsasən. İndi yenə sinüs teoremini tətbiq edirik. X bölək sinüs 45 dərəcə bərabərdir. Kök çapda 2 bölək sinüs 30 derece. Yine x bölü kök çapta 2 bölü 2 beraberdir. Kök çapta 2 bölü 2 derdir. Yine ikileri kısal edelim. X de beraberdir. Kök çapta 2 bırak. Kök çapta 2. O da beraberdir 2'ye. Ve cevabımız A bende. Altıncı sualın cevabı da A bende. 7-8. Sualları inildi. Mən 8'e bakmak istedim. 8'de ne deyir? Deməli, sinüs bucaq A'nı soruşur. Sinüs bucaq A. Bərabərdir sual. Ve belə bir üç bucaq verir. Bərabər yanlış bucaqdır. Deməli, A bucağı. B. Ve C. A'nı. AB'ni 10. AC'ni 10. BC'ni 4 verir. Deməli, burada deməli, A bucağının əvvəlcə kosinusunu taparıq. Mən birbaşa yazacağım. 4'ün kvadratı bərabərdir. 10'un kvadratı. Üstə görə 10'un kvadratı. Çıxar 2 vıraq. 10 vıraq. 10 vıraq. Kosinus bucaq A. Və kosinus bucaq A bərabərdir. 10'un kvadratı, 10'un kvadratı 100, 100 elədi 200. 200'den çıxarıq 4'ün kvadratının 16'ını bölərik 200'e. O da bərabərdir. Bu da ne eləyəcək? 200'de deməli 184. 184'ü de deməli 4'e aparsaq 2'ye aparsaq 92, 2'ye aparsaq 46. Deməli, 4'e aparsaq, onda 184'ü 4'e bölsək. 4 dəfə 16, 24'ün içində 6 dəfə, aha. İndi 4'ü də buna aparsaq, 2'ye aparsaq 100, təzim 2'ye aparsaq 25. 25'de neçədədir? 4'e apardıq, bunda 4'e aparanda şey 100. 100'ü
202'ye böldük. 200, 100'ü de 2'ye böldük. 50. Aha, 50'de 46. O da 25'te 23. Şimdi buradan sinüsü tapmak istesek. Sinüs bucak A beraberdi. Dakülü sinüs yazmaya ihtiyacı yoktu. Çünkü iki bucaktı. İki bucakta da müsbettir. Bir çarp kosinüs kvadratı bucağa. O da beraberdi. Kök altta bir çarp 25'in kvadratı 625. 23'ün kvadratı. 23'ün kvadratını hesaplasak 23'ü 23'e vurarak. 3'te bütün 9, 3'te bütün 6, 3'te bütün 2'de bütün 6, 6'da 6 gelende 12, 2 yazarız, 1 yazda 4, 5, 529. 529. Aha, o da beraberdi. Kök altta 625'ten de 625'ten de 29 çıksa 625'ten de 529 çıksa 6 11'den de çıksa da 9 96. Bu denedi 625'te 96. O da beraberdi. Bunu da 3 bırak 32 için 6 bırak 6 3 bırak 32 6, 6 bırak 16 kimi yazsak 4 kök altta 6 bölek 25. Var mı böyle cevap? 4 kök altta 6 bölü 25 cevap Y bende. Demek sinüs bucak A beraber neye? Kök altta 6 bölü 25'e. Ve cevap Y bende. Şimdi ise 9'dan 10 eynidir. Ona bakalım. 10. sualda ne diyor? Oturacağı 36 olan beraber yanlış bucağın tepe bucağı 120 derece olarsa. Tepe bucağı 120 derece ise deməli kör bucaqmış bucaqdır. Kör bucaqmış bucağın oturacağını verirdi. Buradan bura kadar mesafe 36. Adlandıraq A, B, C. Ve tepe bucağında 120 derece verirdi. Ve bizden yan tarafını soruşur. Yani BS'li veya da AB'li farkı yoktur. Burada hündürlüğü yendirerek indirdiğimiz hündürlüğü hem tepeden hem median olurdu. Çünkü beraber yanlış bucağın tepe noktasını indirmiş hündürlüğü hem tepeden hem median idi. Yani buranı yarıya böldü. Burada da evvelden beraber idi. Yani 18, 18 ve burada 60 derece oldu tabii ki. Yani bucaklar da yarıya bölündü. Ve bizden burada düz bucaktı. Bizden neye soruntur? Bizden soruntur BS'nin yan tarafı. Şimdi 30 derece onda buraya gelecek. 30 dereceni karşısına kat etip betonusunu yazdığı beraberdir. Veya da 30, 60, 90 derece bucaklar karşısına tarafla birin kök altta 3'ün 2 nispetinde ayrılırdı. Burada verilmiş taraf kök altı ise uygunsa buranı böyle yazabiliriz. 18 beraberdi. 18 bölü kök altı 3. Bırak kök altı 3. Bu oldu kök altı 3 nispeti. Bu oldu bir payla uygun. Bu da kök altı 3 payla uygun. Bizden de x'i soruşursa x de beraberdi. 2 bırak 18 bölü kök altı 3 pay. O da beraberdi. 36 bölü kök altı 36 kök altı 3 bölü 3. O da beraberdi. 12 kök altta 3. Yani bunu Pitagor terimine de gelebilirdik. Ehtiyaç görmedik. 10. sualın cevabı 12 kök altta 3 cevap C bende. 11, 12 yine eyni tiplidir. Biz bakalım 12. suala. 12. sualda bir tarafları 3, 3 ve 4 santimetre oluşturacağım. Büyük bucağın kosinüsünü tapın. Biz de bilir ki büyük bucak karşısında büyük taraf durar. Deməli, bura 3, bura da 3, bura 4 olsa 3, bunu şöyle bucaklı bucak kimi çekmek daha doğru olandır. Aha. Bura 3, bura 3, bura da 4. Şimdi bizden diyor ki büyük bucağın kosinüsünü tapın. Şimdi büyük bucağın kosinüsünü soruşursa bura x diye. Bucak
Rahat olsun. Kosinüs sorusu. Alfa olsun. Kosinüs alfasının sorusu. O da beraber sağ. Şimdi dördün kvadratı beraber bir üçün kvadratı üstüne göre üçün kvadratı çıkar. İki vıraf, üç vıraf, üç vıraf kosinüs alfa. Ve buradan da kosinüs alfa beraber değil. Üçün kvadratı dokuz, üçün kvadratı dokuz, dokuz ve dokuz yanında 18. 18 çıkar, dördün kvadratı 16, iki de bütün altı, altı bütün de 18. O da beraberdi 18'de 2, o da beraberdi 9'da 1. Ve kosinüs alfamız beraberdi 9'da 1'e. Ve cevabımız 9'da 1 A bendi. Sonra 13. sağlam nezer getirerek 13'te ve 13, 14 terbiye yoktu. 13'e bakalım. Evet, yani 3 bucak verildi. Buranı S verir. Buranı A verir. Buranı gamma verir. Buranı da alfa verirdi. Ve şu bucakta A 9'dur. Ve buranı 9 verir. S beraberdi 9. Kökaltı 2 verir. Alfanı 45 derece verir. Ve buranı 45 derece verir. Ve gammanı soruşur. Sendeki sinüsler teoremi. 9'un sinüs 45'e nispeti beraberdi 9 kökaltı 2'nin demeli sinüs gamma'ya nispeti. Sinüs gamma. Demek 9'ları kısa yani. Kökaltı 2 böyle 2'ni kökaltı 2'ye vuran da kökaltı 2'ni bırak da kökaltı 2 böyle 2'ni bırak kökaltı 2'ye. O da beraber sinüs gamma. O da beraberdi. Bu da 1'i verir. Demek gamma da beraberdi 90 derece. Demek beraber yanlış düz 60 güzelmiş. Cevap C. 13. sualın cevabı da C'dendi. Şimdi bakarız 15. suala. 15. suala göre ne diyor? Hemen ABS 3 bucağında bucak 120 B 120 derecede. ABS 3 bucağını canlandıra. Bura A, bura B, bura da S. Buranın 120 verir. Ve diyor ki tembelenler çerçeve noktası M olarsa tembelenler de kestirir. Tembelenlerin çerçeve noktasını da M'den işaretleyerek M noktası. Burada 120 derece. Burada alfa, burada alfa. Burada beta, burada beta. Üstten daxili bucaklarınız emin. 2 bırak alfa üstüne göre beta. Üstüne göre 120 derece. Beraber de 180 derece. Ve demeli alfa üstüne göre beta. Beraber de neyse derece olacaktır. 180'nin 120'sinde 60, 60'ın da yansı 30. 30 derece. Demek 30 derece ise 150 derece de buraya gelecek. 150 derece de buraya. Şimdi bize diyor ki AMC ve AB3 bize fantazi çekim çevrelerine nispetini tapın. Evvelce böyle bir hastaya nezir getirerek her iki AB3 bucağında da bucak 120 derece A AC tarafına bakın. AMC şu bucağında 150 derece bucak da AC tarafına bakın. Buranın her hansı M'den işaretliyor. Ve evvelce AB3 bucağının şu bucak ABC'nin harita çekimi çevrenler için böyük yerine şu bucak AMC şu bucağın harita çekimi çevrenler için ise küçük yerine işaretliyor. Şimdi farklandırır. Şimdi M'in sinüs 120 derece nispeti beraber bir 2 R'e M'in sinüs 150 derece demeli 150 derece nispeti beraber bir 2 2 R'e ve bizden bu çevrelerin demeli AMC'nin yani R'in böyük yerə nisbətini soruşursa, ikiləri qısa gedəcək zaten. Sonra indi burada deməli M bölək
sinüs 150 derece ve en böleğ sinüs 120 derece. En nedir sabitli? Kaldı bize ne? Sinüs 120 derece, böleğ sinüs 150 derece. 150 derece. O da beraberdir. Şimdi sinüs 120 derecede ne alır? Kökçapta 3 bölü 2. Sinüs 150 dereceden alır 2'de 1. 2'de 1 sabitli. Kaldı kökçapta 3'ün 1'e nispeti veyahut da sadece kökçapta 3. Bizde cevap ne verildi? A bende. Kökçapta 3. 15. sual cevabı da A bende. Şimdi bakırız 16. suala. 16. sualda göre ne diyor? AB'si 3 bucağında bucak B 120 derece. AB'nizi de verip B'sini de verip AS'ini soruşur. Yani şu bucak 3 bucak çekilir yine. Buranı B götürürük. Bura A, bura C, burada 120 derece. Şimdi bize deyir ki AB'si 3 bucağında bucak B 120 derece. AB'miz 6 ve B'simiz 10. Ve AS'ini soruşur. Tabii ki kosinüs teoremi. X'in kvadratı beraber de 6'nın kvadratı üstüne göre 10'un kvadratı. Çıkar 2 bırak, 6 bırak, 10 bırak. Kosinüs 120 derece. Kosinüs 120 derecede de mənfi 2'de 1 alır. Mənfi mənfini müsbət edir. 2'de de kısa edir. Qalır 36 üstüne göre 100. Çıkar 6'nın 10'a vururuz. 60. O da bəbədir. 100'dan da 60 çıxırıq edir. Deməli 40, 40'ın üstünde de 36 gelende 76. X de beraberdir, kök altta 76. Ve cevabımız olur, kök altta 76. Bizden burada üstüne gerek olmalıydı. O da eləyəcək kök altta 36, 60, 96, 196. 196'dan da kök 14 çıkar. Cevabımız 14 olacak. İndi baxırıq 18-ci suala. 18-ci sualda bizə belə bir əlaqə verir. B kvadratı bərabərdir A kvadratı üstə gələk C kvadratı üstə gələk kök altında 2 AC. Və bizə bir münasibətini ödəyən bucaqda B tərəfində açdakı bucağın dərəcə ölçüsünü soruşur. Bunu belə bir canlandırma eləyək. B tərəfi quraq. Burada B nöqtəsi deyək, bura A, A'nın qarşısında tərəf A olsun. Burada C deyək, C'nin qarşısında tərəf C olsun. Deməli, burada belə-belə əlaqə var da. Deməli, burada A kvadratı, üstə gələ C kvadratı çıxar. 2 vuraq, A vuraq, C vuraq, mənfi kökatda 2 bölə 2 düzsək. Deməli, buradakı bucaq, yəni kosinus, bucaq B'nin qiyməti eləyəcək, mənfi kök altı 2 bölə 2. Bu da nə zaman alacaq bu qiyməti? Təbii ki, bucaq B bərabərdir 135 dərəcə olarsa, yəni kör bucaqlı bucaq olarsa, cavabımız 135 dərəcə olacaq. İndi baxırıq 20-ci suala. 20-ci sualda görək nə deyir? Deyir ki, 60 dərəcə bucaq qarşısındakı tərəf, alfa bərabərdə 60 dərəcə və bunun qarşısına tərəf, A tərəfi bərabərdir 10 kök altı 3. 10 kök altı 3. Və deyir ki, bucaqda böyük tərəfin böyük tərəfinin mümkün ən böyük qiymətini tapın. Deməli, ən böyük qiymət C tərəfini soruşursa, bu düz bucaqmış bucaq olacaq. Çünki sinüs 90-da ən böyük qiymətini alır. Və bura da 60 dərəcə verirsə, buranın da tərəfini 10 kök altı 3 verirsə və 30-sa, 60-sa burada 30-dur. Deməli, 1-in kök altı 3-ün 2 nisbətdir. Bu kök altı 3-ün paylanmasını verib 10 kök altı 3 verirsə, burada 2 pay düşürsə, deməli, C-miz olacaq 20. Yəni, ən böyük qiymət 20 olacaq. Keçir indi 22-ci suala. 22-ci sualda da deyir ki, deməli, kör bucaqlı 3 bucaq verir. Buranı alfa verir.
Və şərt qoyub alfa 90 dərəcədən. Və deyir ki, x tərəfi verir, 5 tərəfi verir və 12 verir. Və bizə deyir ki, alfa 90 dərəcə olarsa x tərəfinin mümkün natural qiymətlərinin cəmini hesablayın. Və üçbucaq bərabərsizliyindən bilirik ki, kör bucaqlı üçbucağın qarşısındakı tərəfin kök altında 5-in kvadratı üstə gələk 12-nin kvadratı şərtini ödəməlidir. Digər tərəfdən də 5 üstə gələk 12-dən də kiçik olmalıdır. Deməli, buradan da 13 çıxır. Deməli, bu 13-dən böyük, deməli, 17-dən kiçiksə, buradakı x-lərin cəmini soruşursa, 14 üstə gələk 15 üstə gələk 16. Bunun cəmi eləyəcək 30, 30-dən 15 cəmi 45. Deməli, parçaların cəmi eləyəcək 45. İndi baxaq 24-dən 25-də eyni sualdır. Biz baxaq 24-cü suala. 24-cü sual demək olar ki, 22 və 23 kimidir. Orada bütün qiymətləri cəmi soruşur. Burada isə ən böyük və ən kiçik qiymətləri soruşur. İki bucaqların qarşısına tərəflər 9 və 5. Kör bucaq, üç bucaq çəkək. İki bucaqların qarşısına tərəflər 5 və 9. Və deməli, üçün kör bucağı, üç bucaq, kör bucaqlı üç bucağın üçüncü tərəfinin ala biləcəyi ən kiçik və ən böyük qiymətləri soruşur. Yenə eyni bərabərsizliyi quraraq. Kök altında 9-un kvadratı üstə gələk 5-in kvadratından böyük və 9 üstə gələk 5-dən kiçik. 9-un kvadratı 81, üstə gələk 25 kök altında. Bu da kiçikdir 14-dən. Bu da eləyəcək 106. 106-dan böyük, x 14-dən kiçik. 100 olmaz, çünki onu çıxar olmaz. 121 olar amma. Deməli, x ən kiçik qiymət, x nə olacaq? 11. Ən böyük qiymət nə olacaq? 13. Bunların cəmi də 24. Və 24-ün sualın cavabı 24 edəcək. İndi baxırıq, nəhayət sonuncu tapşırığa, 26-cı. 26-da deyir ki, AB bərabərdir 5, AB bərabərdir 5, sonra DC bərabərdir 4, DC bərabərdir 4, olarsa AB'si 3 bucaq üçün uyğunluğu müəyyən edin. Birincidə veribdir, AC tərəfini 3 veribsə, 3, 4, 5, Pifaqor ədədləridir. Və 3, 4, 5 isə, yəni 3-ün kvadratına görə 4-ün kvadratı bərabərdir 5-ün kvadratıysa, deməli bu üç bucaq düz bucaq, üç bucaqdır. Yəni, birinci sualın cavabına Y-dən uyğun gəlir. Və sinus bucaq A-nı baxaq, düz bucaq, üç bucağı canlandıraq. Düz bucaq təpəsi nə olacaq bunda? 5 qarşıdadırsa, bura A olsun, bunda bura B, bura C olar. Və bu sinus bucaq A-nı soruşursa, sinus bucaq A bərabərdir. Bucaq qarşısındakı tərəf BC tərəfi 4-dür. 4-ün 5-ə nisbəti. Yəni 5-də 4, B bəndir. Həm də bura B bəndə uyğun gəlir. Sonra keçirik ikinci fikrə. İkinci fikirdə AC bərabərdir 4 verir. Deməli, 4 veribsə, 4 veribsə, bərabər yanlış bucaqdır bir yandan baxanda və növünü müəyyən edək görək bu bərabər yanlışsa necədir. Onda 5-in kvadratı bərabərdir 4-ün kvadratı üstə gələk 4-ün kvadratı çıxar 2 vuraq 4 vuraq 4 vuraq qoysunuz. İndi bucaqları müəyyənləşdirmək üçün fərz edək ki, kör bucaqlıdır. Fərz edək ki, kör bucaqlıdır. Onda bura 5 isə, bura A, bura B olacaq, onda bura C olacaq. Deməli, bucaq C-ni axtardaq biz. Deməli, qoysunuz, bucaq C bərabərdir. 16, 16, 32, 32, çıxaq 25, bölək 16, 16, deməli, 16, 16, 32. 16, 16, 4, 4, 16, 16, 32. Aha, o da bərabərdir. 32-dən də 25 çıxanda 7. 32-də 7. Yəni, müsbət alındı. Müsbət alındısa, deməli bu iki bucaqlıdır. Kör bucaqlı deyil.
üçüncü tın olsa iki bıçaklık beraber yanmış bıçak. Yani AC, BC, burası C, bura A, bura B, bura 5, bura 4, bura da 4. Yani iki bıçaklı oldu. Ve bakarız iki bıçaklı sözüne D bende. İkiye uygun cevap B'dir. Şimdi kosinüs bıçak C'ni değil, kosinüs bıçak A'nı soruşur. Kosinüs bıçak A. Kosinüs bıçak A'nı tapar. Kosinüs bıçak A. Beraberdir. Kosinüs bıçak A'nı böyle şifayla taparız. 4'ün kvadratı ile 5'in kvadratı. Çıxar 4'ün kvadratı. Böyle 2 vura, 4 vura, 5. 4'ün kvadratları silah olunur. 5 ile de 5'in kvadratı gelir. Sürekli 5 kalır. Mərkəzdə 8. Deməli 8'də 5. Deməli ikinci sualın cavabını həm də A bəndə uyğun gəlir. Baxırıq nəhayət sonuncu fikrə. Sonuncu fikrimiz AC bərabərdir 8. AC bərabərdir 8. Bu fikrə uyğun da yeganə bir cavab qalır. O da kör bucaq, quş bucaq sözüdür. Deməli AC-ni çəkək əvvəlcə. Bura A, bura C, 8 olsun, bura B olsun, A, B, 5, burada 4. Həqiqətən də yoxlasaq görərik ki, kosinus bucaq B bərabərdir. 5-in kvadratını, 4-ün kvadratını toplayıb çıxsaq, 8-in kvadratını, 4-sək 2 vuraq, 5 vuraq, 4-də, 5-in kvadratı, deməli, 25, 16 da gələndə, 61, 64 da çıxsa, mənfi 3. O da belə, 2-də 5-in 10, 40. Yəni, mənfi alındığına görə kör bucaq, quş bucaq olar. Yəni, onun da cavabı C bəndir. Çək uyğun cavab C. Və fikrimizi ümumiləşdirsək, buralardan bir yerdə fikrimizi ümumiləşdirək. Deməli, 1, 2, 3. 1-ə uyğun cavab B ilə D oldu. 2-ə uyğun cavab A ilə B oldu. A və D. İkinci sualı cavab da C. Diqqətinizə görə təşəkkür edirəm.